Amerikan bir kelimesiyle sendirilecek ve yahut hücum artık devam etmeyeceği ifadesi çok böyle şüphe altına salınan bir ifadedir. Ama herhalde elbette resmi Kiev Rusya'ya karşı bu et hücumu edende ben hiç de şüphe etmiyorum ki ABŞ'dan da razılaştırır. Çünkü bütün silahlar ABŞ'dan ve NATO ülkelerinden gelir. Tabii ki bir müddet ABŞ bir manalı şekilde demişti ki Rusya arazisine bu silah istifade olunmasın ve hücumlar edilmesin. Demeli eğer beledirse mantıkla demeli ki bunu ABŞ'dan razılaştırır. Düzdür. Şimdi bu işte o demek değil ki bir kelimeyle Kiev bunu dayandıracak. Ama herhalde bütün o Kiev'in hareketleri, adımları şüphe etmiyorum ki ABŞ'la razılaştırılır ve koordinasyon şeklinde herhalde hayata geçirilir. Ümumiyyətlə biz gözləyə bilərik mi ki, məsələn, səfir vasitəsilə Amerika Birləşmiş Ştatlarına çağırış nəticə versin və hansısa bəhanə ilə Ukrayna silahlı qüvvələrinin Kurskdan çıxmasının şahidi olaq yaxın vaxtlarda? Çox mürəkkəb bir vəziyyət yaranır və Ukrayna artıq onu özü də bəyan etdi ki, uzun müddət ərzində hazırlıq təbii ki, Qərb ölkələri ilə razılaşdırılmış şəkildə gedib. Mən düşünürəm ki, bunlar belə çətinliklə Kursk vilayətinə girərək çox asanlıqla buradan çıxsınlar. Deməli, əgər onlar çıxmaq istəyirlərsə, deməli, Moskva ilə müəyyən razılaşdırma olmalıdır. Və razılaşma nədən ibarət olmalıdır? Qarşılıqlı güzəşlər. Ola bilsin ki, Moskva söz verməlidir ki, daha dərinə, ölkənin, Ukraynanın dərininə getməyəcək, Xarkov, Kiyevə deməli, bomba atmayacaq, raket endirməyəcək, dron göndərməyəcək və bunun əvəzində ola bilsin ki, belə nəzəri şəkildə Ukrayna Kursk vilayətindən çıxsın. Amma bu da çox mürəkkəb məsələdir. Çünki onu da yaddan çıxarmaq ki, Kırım Yarımadası, Donbas, Rusiyanın nəzarəti altındadır. Hətta üstəgər Kherson, Zaporojye. Yəni, bu özü-özlüyündə o qədər mürəkkəb məsələlərdir ki, bunu bir danışıqlarla və yaxud hansı bir güzəşlə bu məsələni həll etmək mümkün deyil. Bu çox davamlı bir məsələdir. Və mən bir şeyə əminəm ki, Ukraynalılar Kurskdan belə asanlıqla artıq çıxmayacaqlar. Fikrət bəy, ümumiyyətlə, Ukrayna ordusunun Kurska daxil olması, bilmirəm, yəqin ki, sizi də təəccübləndirib. Çünki Ukraynanın Rusiya ərazisinə daxil olması kimi bir planının olduğunu təxmin edə bilməzdik. Yəni, ən azı güclər nisbətinə baxanda bunu təxmin eləmək çətin idi. Bəlkə bu, Rusiyanın özü üçün də gözlənilməz oldu və prosesləri həzm eləmək indiki məqamda Rusiya üçün çox çətindir. Və bunun cavabı sərt ola bilər. Hətta Vladimir Putinin açıqlamalarından da biz bunu hiss eləməyə başlamışıq. Deyilənlərə görə tapşırıq verib ki, Ukrayna ordusunun çıxarılması üçün lazım olan hər şey edilsin, reallaşdırılsın. Daha faciəvi hadisələr baş verə bilərmi Rusiya-Ukrayna müharibəsində? Amma o bizim üçün gözlənilməz ola bilərdi. Amma Rusiya rəhbərliyi üçün, Rusiya kəşfiyyatı üçün və Rusiyanın o hərbi, deməli, hərbi dairələr üçün bu gözlənilməz ola bilməzdi. Çünki kəşfiyyat işləməlidir, o vəziyyəti öyrənməlidir. Ukraynalar bundan əvvəl də dronları göndərirdi həm sərhəd vilayətlərə və bombalayırdı. Həm Kursku bombalayırdılar, həm Bryansk şəhərini bombalayırdılar. Eyni zamanda digər vilayətdə də belə bir hadisələr baş verirdi. Deməli, bunlar sadəcə olaraq bunu görməyə bilməzdilər. Və mən əminəm ki, burada iki istiqamətdə cavab adım atılmalıdır Moskva tərəfindən. Mənə elə gəlir. Birincisi, bu məsuliyyəti daşıyan insanlar, deməli,
kənarlaşdırılmalıdır. Həmin o hərbiçilər, generallar, digər tərəfdən ora güclü hərbi deməli dəstələr, hissələr gətirilməlidir və indi gəlin açıq danışaq. Hər şey ola bilər. Yəni ki, Moskva hətta o nüvə silahın müəyyən taktiki növlərini də istifadə edə bilər. Yaddan çıxarmayaq ki, 10 minlərlə Rusiya əhalisi o vilayəti artıq tərk edib. Yəni, orada dinc əhali demək olar ki, qalmayıb. Yəni, hələlik Moskva nə edəcəyini demək çox çətindir. Amma onun əgər sərt addımları, bax, buna oxşar sərt addımları olsa, müharibə daha da gərgin bir fazaya gətirib, gəlib çata bilər.